Kim bilər ki, insan içdən nə çəkər? Allah bilir, hər nə boyda dərdi var. Üzdən gülər, ürəyində qəm çəkər. Sağda gülən üzün, solda dərdi var. Sevinç, fərəh, qəm, qüssədə boğular. Aciz bəndə dərd, kədərdən yorular. İnsan qəlbi gözlərindən sorular. Sağda gülən gözün, solda dərdi var. Yalan sözün dildə solar qəhərdən. Düz sözdürsə, acı olar zəhərdən. Böhtan çapar, sonda yıxar yəhərdən. Sağda yalan sözün, solda dərdi var. Neçə dərdə dözsün, görən bu ürək. Necə dərdə dözsün, görən bu ürək. Heç olmasa arada bir gül görək. Nə boyda qəhərə dözər biz bilək. Sağda boşluq, hüzün, solda dərdi var. İnsanoğlu bir ömür gün yuxudu. Naqqaş oldu, günü günə toxudu. Əcəl gəldi, çiynimizdə oturdu. Sağda yazan düzün, solda dərdi var. Şirin olar halal duzun, çörəyin. Bıçaq etməz, kara gələr əməyin. Var dövləti çox əbəzdi sevməyin. Sağda yığdın özün, solda dərdi var. Ölüm haqdır, kim qaçıb ki əcəldən? Ömür günü zamanı ilə tükəldən. Məzarına baş daşını dikəldən. Sağda sönən közün, solda dərdi var. Sağda sönən közün, solda dərdi var.